Dünən günün ikinci yarısında Şəki rayonuna yağan şiddətli leysan yağışlarından sonra bir sıra çaylarda, o cümlədən Əlican çayında da suyun miqdarı xeyli artmış və öz başlanğıcını həmin çaydan götürən bu kanalda da suyun artmaması səbəbli onun istinad divarları bir neçə yerdən dağılmış və kəndə sel düşüb. Şəki rayonunun Cəyirli və Şəki kəndlərinə yaxın dağlıq ərazilərə güclü yağış yağması nəticəsində ərazidən keçən Əlican çayda suyun səviyyəsi qalxıb. Bu zaman çayın qollarının axdığı suvarma kanallarında da daşqın əmələ gəlib və Şəki kəndini sel suları basıb. Güclü leysan nəticəsində Cəyirli kəndindən Şəki kəndinə gələn suvarma kanalında dağla sellərindən əlaqədar olaraq kanal dolmuşdur. Kanal tutmadığına göre, kanalın dik hissesi torpaqdan ibaret olduğuna göre, kanal götürə bilmədiyinə göre, kanalı yarmışdı iki yerden. Bağlara, kapılara ziyan vurmuşdu, tövlələrə, həyat yanı sahalara ziyan vurmuşdu. Bak o divar uçdu, sel bak bu səviyyədə, bak bu hündürüşdə, bak belə gəldi. Həm taxıla, həm evə ziyan vurdu, məhləni də yudu, götürdü, apardı qardaş. Bak görürsünüz da. Nə qədər taxıldı? 3 ton, 3 ton taxıldı. O da üzümdü, o da evdi, o da banka, mankadı, hamısı qırıq qurub evin içində. Ha. Bağı da təmiz yudu apardı. İçeriden çıxdım ki, su buradan basır belə bucaq boyda. Hətta buradan basır su. Bu iki hissədən, bax gəlin görə də bilərsiniz. Uşaq da çıxdı gördü, uşaq da qorxdu, çığırdı. Uşağı saldım içəri, o oğlanı çağırdım, gəl bu kubiki yardıq. Suyu elə bir ki, biraz çölə bıraxdım. Bir ton taxılım var. Taxılım da orada batdı. Kəndin yerli icra və bələdiyyə orqanlarının əməkdaşları tərəfindən sakinlərə dəyən zərərin miqdarını müəyyən etmək üçün komissiya yaradılıb. Kəndin müvafiq orqanları, bələdiyyə və icra nümayəndəliyi dünən baş verən hadisədən sonra dərhal evlərə baxış keçirib, dəyən ziyanlığı araşdırmağa başlamışıq. Müvafiq orqanlara məlumat verilir. Qurban Vidadoğlu, Eygiz Abdurrahmanov, Rəhman Həkimzadə, Vüqar Bəşirov, Dünya TV.